Verilmiş tənliklər sistemindən x plus 2y cəmini hesablayın. Tənliklər sisteminin birincisində kvadratlar fərqi ilə hesablaya bilərik. X plus 3-ün kvadratı çıxılsın. 4-ün əvəzinə 2-nin kvadratı yazmaq olar. Onda olacaq 2 vurulsun y üstəgəl 1-in kvadratı. Demək, bir dəfə x plus 3 ilə 2 vurulsun y üstəgəl 1 ifadəsini toplaya bilərik. Bir dəfə də x plus 3 ilə 2 vurulsun y üstəgəl 1 ifadəsini çıxacaq. Bərabər 28. Sadələşdirək. X plus 3 üstəgəl 2y üstəgəl 2. X plus 3 çıxılsın 2y çıxaq 2 bərabər 28-ə. X plus 2y üstəgəl 5 vurulsun. X çıxaq 2y üstəgəl 1 bərabər 28-ə. Şərtdə verilibdir ki, x çıxaq 2y 1-ə bərabərdir. Bunu nəzərə alaq. Onda sağ tərəfdəki mötərizənin qiyməti 1 üstəgəl 1, 2 verir. Yəni, x üstəgəl 2y üstəgəl 5 vurulsun 2 bərabər 28-ə. Buradan x plus 2y üstəgəl 5 bərabər 28-i 2-yə böldük 14-ə. X üstəgəl 2y bərabər 14 çıxılsın 5. Yəni, cavabımız 9.